Xızır ayının da ölümlə nəticələnən ağır yol qəzası baş verib. Doğru xəbər Azərbaycan Qafqaz İnfo istinadən bildirir ki, Bakı-Quba yolunun Yeni Yaşma qəsəbəsindən keçən hissəsində Tərlan Babayevin idarə etdiyi Kia markalı 77 KF 614 dövlət nömrə nişanlı minik avtomobili 11BD 711 nişanlı Kamazla toqquşub. Nəticədə minik avtomobildə olan sərnişinlərdən biri 1974-cü il təvəllüdlü Lalə Abdüləli qızı Hüseynova hadisə yerində həyatını itirib. Digər sərnişinlər Mina Aslanova və Könül Babayeva isə xəsarət alıblar. Məlumat üçün qeyd edək ki, vəfat edən Lalə Hüseynova Bakı Dövlət Universitetinin Ekologiya və Torpaqşünaslıq Fakültəsinin Torpaqşünaslıq və Daşınmaz Əmlakın Kadastrı Kafedrasının müəllimi olub.